İzləyicim ötən gün maşınların birinin adına şərhlərə yazıb ki, Elvin bəy, bu maşını mənə almağım üçün cəmisi 3 səbəb deyir. Mən isə sizə bax bu maşını almaq üçün ən azı bir 10 dənə səbəb deyəcəm, saymağa başlayaq. Sonra isə maşın haqqında məlumat verəcəm. Birincisi, maşın tam qəzasız, tərtəmiz zavod boyası ilədir. Bu birinci səbəb. İkinci səbəb, avtomobil Amerikanka deyil, Mercedes-in öz vətənindən, Stuttgart-dan gəlib. Gəl onu göstərim, sübut eləyim. Avtomobilin, bax. Görürsünüz? Stuttgart, burada yazıyor, fokuslanır. Deutschland, Daimler-Benz şirkətinin öz zavodundan çıxan safqan bir Mercedes. Amerikada yığılanlarla qətiyyən və qətiyyən bir tutmayın. Demirəm, Amerikadakılar pistir. Amma bu daha yaxşıdır. Reallıq budur, dostlar. Üçüncü səbəb, aha, əsas səbəb. Avtomobil cəmisi 61.700 kilometrdədir. Mil yox ha, çünki Amerikanka deyil axı, dedim. 61.000 kilometrdədir və gedib 0 avtosalondan, avtodilerdən alacağınız 0 salafanın üzərindəki avtomobildən heç nə ilə fərqlənmir. Yalnız orada yürüyüş, onda 0 yazılacaq, bunda 61.000. Qalan avtomobilin salonu olsun, xarici görüntüsü olsun, avtomobilin mühərriki, sürətlər qutusu, hər bir şey idealın idealı vəziyyətindədir. İdealın idealı. Ümumi olaraq, baxın maşına. Dördüncü səbəb, dostlar, qiymətidir. Dördüncü səbəb qiymətidir. Deyəcəksiniz ki, nədir? Bu necə səbəb ola bilər? Səbəb odur ki, avtomobilin qiyməti elan saytlarında bunlar 52-53 min. Özünüz daxil olub baxa bilərsiniz dollara. Biz də sizə bu avtomobili start qiymət dedik, onların acığına 49 min deyək. Amma bununla da rahatlaşmadıq. Deyirik, qoy maşının yanında gəlin, sürün, baxın, yoxlayın, ustanızı aparın. Sizə ürəyiniz istəyən bir endirim eləyəcək. 1-2 rəqəmli yox, tam-tamına 4 rəqəmli bir endirim eləyəcək. Bax, bu Mercedes-i almaq istəyənlər üçün. Çox-çox möhtəşəm bir maşındır. Əminəm ki, buna gəlib baxan birinci şəxs bunu bəyənib alacaq. Artıq ikinci şəxsə qalmayacaq. Yəni, gələcəksiniz, baxacaqsınız, bəyənəcəksiniz. Yəni, buna şübhəm yoxdur. Beşinci səbəb. Bu avtomobil almaq istəyirsinizsə, pulunuz çatmırsa, 30% ilkin ödəniş edirsiniz və sırf bu avtomobilə özəl, xüsusi şərtlərlə sizə hissəli ödənişlə ay bay, 36 aylıq qrafik açırıq, veririk. Altıncı səbəb. Rayon qeydiyyatı olsanız da, yenə də bu avtomobili əldə edə bilərsiniz. Çünki Bakıda mən iş adamları tanıyıram, amma rayon qeydiyyatıdır. Okey, problem deyil. Rayon qeydiyyatısan, gəl. Hissə-hissə ödənişlə bu avtomobili əldə edə bilərsən. Yedinci səbəb. Səbəblər çox deyilsən, 100 dənə səbəb sayaram. Siz maşına baxın, diqqətlə baxın. Görürsünüz. Vaxt itirmədən dostlar, bu Mercedes-i əldə etmək üçün 055 834 34 05 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. 055 834 34 05. Buyurun, əlaqə saxlayın.